Baxın əziz izləyicilər, belə bir dügəyimiz var, bozaq qulaq, ayın 16-sı doğub, birinci qarına doğub, ərkək balası var. Baxın, rahat maldı, sağanda problem yaradmır, 3 döşündən 6 litr süt verir, bir döşü də balanındır, ərkək balası var, baxın. Birinci qarına dügədir. Kim istəsə əlaqə saxlaya bilər. Super bir dügədir. 6 litr süt verir. 3 döşündən. Bir döşü də balanındır. Ərkək balası da budur. Qiyməti 2600 manata deyilir. Aşağı yerdə var. Buyurun baxın.